Rusiyanın Ukraynada tam hədəfindən imtina edəcəyi və müəyyən tələblər qarşısında sülhə razılaşacağı haqqında iddialar yayılmaqdadır. Bennett planı kimi səsləndirilən bu iddialara görə Ukrayna Krımın Rusiya ərazisi olduğunu, Donbassdakı iki qondarma qurumun isə müstəqilliyini hansısa formada tanıyır, neytral statusunu elan edir və bununla da sülhə nail olur. Putin buna razı ola bilərmi? Zelenskinin son açıqlamaları təsdiqləyir ki, Ukrayna lideri hər hansısa formada bu planın işə düşməsinə çalışır. Ancaq Krım və Donbassdan əl çəkmək yox, onları dondurmaqla. Zelenskinin açıqlamalarından çıxan nəticə budur. Kiyev NATO'dan imtina edir. Onun suverenliyinə qarant ölkələr siyasından Rusiya çıxarılır. Əvəzinə Almaniya və Türkiyə daxil edilir. Krım və Donbass separatçıları məsələsinin həlli istiqamətində uzun müddətli danışıqlar seriyalı başlayır. Ukrayna lideri bununla bağlı böyük plana can atır. Kollektiv Qərb Ukrayna üçün artıq indidən Marshall planı düşünür və bunu ötən gün Britaniya Baş naziri Boris Johnson açıq şəkildə elan etdi. Ən qısa müddətdə bu ölkəni çiçəkləndirmək, Avropa Birliyinə üzv etmək, iqtisadi baxımdan Avropanın ən inkişaf etmiş ölkələrindən birinə çevirməyə hədəfləyirlər. Avropa Birliyi ölkələri də daxil olmaqla ABŞ Ukrayna üçün 10 milyardlar xərcləməyə hazırdır. Beləliklə, bir neçə ildən sonra Ukrayna sanksiyalar altında iqtisadiyyatı darmadağın olan Rusiyanın təsir dairəsindəki subyektlərin Kiyevə meylənəcəyini hesablayır. Əsas məqsəd Putini maksimal qələbədən, Ukraynanı tam ələ keçirməkdən yayındırmaq və minimal qələbəyə Krım, Donbass, Ukraynanın neytral statusu və sair razı salmaqdır. Putinin bu plandan xəbərsiz olduğunu və ölkəsinin hazırki durumunu qiymətləndirmədiyini düşünmək sadəlövlük olar. Rusiya lideri yaxşı bilir ki, indiki halda dayanmaq və Ukraynanın öz təbliğatlarında qeyd etdikləri kimi delimitarizasiya və densifikasiyasından imtina etmək qələbə deyil. Rusiya müharibə ilə tam məqsədinə çatmağa məcburdur. Onsuz da Qərb Rusiya iqtisadi müharibə elan edib. Mərkəzi Bankın aktivləri dondurulub. Rusiya %50 sanksiya tətbiq edilib. Beynəlxalq bank ödəniş sistemindən çıxarılıb. Rubl hər gün sürətlə çökür və s. Müharibə dayanan kimi bu sanksiyaların dərhal ləğv ediləcəyindən söhbət gedə bilməz. Müharibə dayanarsa, ən yaxşı halda sanksiyaların ardı gəlməyəcək. Qərb illərlə bu savaşı ona görə körükləməyib ki, sanksiyaları da dərhal ləğv etsin. Ona görə də Rusiya müharibə ilə tam nəticəyə nail olmağa çalışacaq. Əsas hədəf Ukraynada Zelenskini hakimiyyətdən devirmək və loyal birliyin ölkə idarə etməsinə gətirilməsidir. Yalnız bu halda Rusiya strateji məğlubiyyətin başlanması vaxtını bir müddət, bəlkə də bir neçə 10 il uzada bilər. Bu səbəbdən hazırda atəşkəs və sülh olduqca çətin görünür. Rusiya müharibədə nə qədər itilsə də işi yarımçıq qoyacağı çox mübahisəlidir. Putin Krıma və Dnestriyaniya quru yolu, Ukraynada isə hakimiyyət dəyişikliyini təmin etmədən dayanarsa, bu müharibənin həm də taktiki uduzulması demək olacaq.